Deyir burada göndər. Yəni Instagramda göndər. Ay qardaş, ay izləyici, ay xanım. Instagramda bütün məlumatları göndərmək qeyri-mümkündür. Bunun üçün danışmaq lazımdır. Telefonla danışmaq, hətta görüşmək lazımdır. Biz burada pomada satmırıq. Burada evə hansısa bir şaurma sifariş olunmur. Söhbət gedir mənzildən, gələcəkdən, investisiyadan. Bu xüsusi diqqət istəyir. Instagramda yazışa-yazışa həll olunacaq bir iş deyil. Ona görə Instagramda biz sizə mesaj yazaraq bildiririk ki, telefon nömrəsindən əlaqə saxlayın. Əgər əlaqə saxlamaq çətindirsə, o zaman telefon nömrənizi qeyd edin, biz əlaqə saxlayaq. Zəng eləyək, yazaq, sizə PDF təqdimatları göndərək. Çünki Instagramda PDF də göndərmək olmur. Yəni belə, biz işləməyə hazırıq. Əgər hər hansısa bir köməyə ehtiyacınız olsa, bizimlə əlaqə saxlayın.